ARBTV-nin İlgizlə izlə verilişində bu gün azadlığa çıxan müğənni Fədaya Laçınla bağlı ekskluziv sujet yayımlanıb. İfaçı çox həyəcanlı olduğunu dilə gətirir. Uzun zamandır əzizlərimdən ayrı düşmüşdüm. Onlarla zaman keçirmək istəyirəm. Saat 12:00 radələrində çıxacağımı fikirləşirdim. Səhər tezdən gəlib dedilər ki, hazırlaş, çıxırsan. Mən də çıxdım. Taksiyə oturub gəldim evə. Sağlamlığımla bağlı yayılan xəbərlər yalandır. 2 il ərzində bir dəfə belə xəstələnməmişəm. Ən çox aləmin bir də göydəki ayın həsrətini çəkirdim. Sevənlərimə demək istəyirəm ki, sizi bir daha üzməyəcəm. Xatırladaq ki, müğənni Fədaya Laçın 2 il öncə məhbusların qaçmasına kömək göstərməkdə təqsirləndirərək həbs edilmişdi.